Qaqaş, bu nədir belə otağında tapmışam. Üstündə yazılıb latex dew. Hə? Sadəcə kağızdır. Ver bura tullayım. Rex, kağız deyil axı, içində dairəvi nəsə var. Yaxşı Əli, demək istəmirdim, amma o cadudur, cadu. O gün yadında bibi gəldi bizə. Bax o atıb. Ver bura, heç kimə demə. Mamaya desən pis olacaq, hə? Hə, ilk növbədə elə mamaya demə. Ver bura, falçıya aparım. Yaxşı, mamaya deməyəcəm. Əvəzində nə verirsən? Zibilə keçdik də verərəm, kompüter oynayarsan. Mama gəldi, ver bura tez. Yaxşı, götür. Salam uşaqlar. Salam mama. Salam mama. Neynirsiz? Heç, indi kompüter oynayacağam. İndi yox, sabah. Yaxşı. Mama, cadu tapmışam. Üstündə Rex yazılmışdı. Qaqaş dedi ki, cadudur, ona görə falçıya aparacaq. Narahat olma, hər şeyi həll elədik. Nə cadu, nə falçı, nə danışır bu? Ay sən nə tupoy adamsan. Mama, sənə də bir şey demək olmur. Naxalda əsəbləşirsən. Ver bura baxım nədir o? Mama, Əli yəqin yuxu görüb danışır da. Sol cibindədir. Ver bura dedim sənə. Yaxşı. Tövbə əstağfurullah, dur gəl mətbəxə, səninlə söhbətim var. Sən də burada otur. Gəlirəm. Görəsən tapdığım tüstü aparatını göstərsəm nə olacaq? Nə? Sən yenə o zəhrimarı çəkirsən, hə?